ahenkli. Oğlum ya ölüm budur mesela. Payetif cilveli. Söyle, maraklı mı saray hayatı? Psikoloji duygulu. İnsanların tarihi faciyeleri yahut elvahi intibah. İnce yumurlu. Yaxşı, abalam kim gözləyirik? Ses inciləri. Ses inciləri. Ses inciləri. Salam, hörmətli dinləyicilər. Ses inciləri verilişi yenə sizin qonağınızdır. Verilişimizin bu sayı Nəcəb bəy Vəzirovun Gənc Tamaşaçılar Teatrında hazırlanmış Ağa Kərim Xan Ərdəbili komediyasının radio montajı barədə olacaq. Nəcəb bəy Vəzirovu Müsibəti Fəxrəddin faciəsi, Hacı Qəmbər, Pul Düşkünü Hacı Fərəc, Təzə Əsrin İbtidası, Dələduz, Pəhləvanani Zamanə, Ağa Kərim Xan Ərdəbili komediyaları, eləcə də kiçik həcmli məsxərə və məsəkələri Azərbaycan teatrının daim diqqət mərkəzində olub. Dramaturq Ağa Kərim Xan Ərdəbili piyesini fransız dramaturqu Jean-Baptiste Molière'in xəsis komediyasından iqtibas edib. Komediya Gənc Tamaşaçılar Teatrında 30 dekabr 1954-cü ildə tamaşaya qoyulub. Tamaşanın quruluşçu rejissoru Ulduz Rəfili, rəssamı Fuad Xəlilov olub. Səhnə əsərinin radio montajı 1959-cu ildə lentə alınıb. Ağa Kərim Xan Ərdəbili komediyası Ağa Kərim Xan Ərdəbili ilə Nökəri Əhməd arasındakı diyaloqla başlayır. Ağa Kərim Xanı Əliağa Ağayev, Əhmədi Hüseyin Ağa Sadıqov ifa edirlər. Adə nə aldırırsın oğlum, nə aldırırsın? De görüm burada nə gezirsən, hı? Başınıza dönen belə də murdar adam olar. Burnunun altında ne danışırsın ayı da? De görüm burada ne gezirsen? Acığın niye tutur ayağa? Ben burada İskender Han'ı gözleyirəm. Ede çölde gözleyebilmezsen, çölde gözleyebilmezsen, siz bu eve girende gözleriniz dört olur. Ora buranı aktarırsınız, görün bir şey uğrayabilirim mi? Elinize düşeni koyursunuz cibinize, koltuğunuza, çorabınızın içine her an zavdelerini aldır üstte. A başınıza dönün. Siz o adamlardan değilsiniz ki sizin bir dinar pulunuzu uğurlamak mümkün ola. İndi ki bizi uğru sabedirsiniz, kapınızı kıfıllayın. Ya ki serbaz kimi gece gündüz keşiş keşin, olun arxayın. Zalim oğlunun sözüne bak, sözüne. Pulum olsa korkma gizlederim. Siz ele melunsunuz ki meydi de soyarsın. Ayağa, başınıza dönün. Bize ne borcdur pulunuzu harda gizledirsiniz ya gizledmirsiniz? Adam, ben sana ne vaxt dedim pulumu gizledirem? Ha? Ne vaxt dedim? Zalim oğlu diyesen pulların yerin bili bakı. Ay ne? Bundan sonra benim kafama gelmezsen. Eşlesen mi? Ben gayet ederim bir de buraya gelmem. Baş üstte gelmerem. Çok lazım değil. Murdar oğlum, murdarın dişlerini tökeceğim ha. Sana deyirəm benim kafama gelme, gelme, gelme. Nedir sözün? Baş üstte, baş üstte, baş üstte. Dayan, geri kay. Elini göster görün. Buyur. O birini de. Buyur. Aa, ayaklarını göster. Buyur. Ha, beri getir ciblerini görün. Bu şalvar o kadar gendir ki bunun içinde her ne istese gizletmek olar. Ay derzi, elime düşeydi, boğazdan asaydım seni. Ede bu böyle de şalvar ola. Benim de elime düşeydi senin pulların. Ne selgeyle düzerdin? Ay ede burnunun altında ne mırıldanırsan? Değilim ama döşümde de bir balaca cibim var. Ona da bakın. Boynunu al görüm ne götürüp sen. Tez ol. Yoksa gönlü Allah. Sesler görüm. Ağa vallahi hiç zat götürmemişim. Bak budur sana deyirem. Dürüst kulağımda sakla. Her ya bir de seni burada görsem etini özüne yedir diyeceğim. İşte. Gel.
Görsem ki bu eve ot düşüp yanır, yeni yakın gelmerem. Tamaşanın esas ideyası mənəvi rəzalətin ifşasına, xəsisliyin satirik tənqidinə köklənib. Baş qəhrəman Ağa Kərim xan xəsisliyin təmsilçisidir və əsərin əsas ifşa hədəfidir. Obraz elə ilk səhnələrdə özünün xarakterinin eybəcər, ikrah doğuran xüsusiyyətlərini kiçik monologda bəyan edir. Bunun dalınca oğlu İskəndər xanla və qızı Leyla xanımla diyaloqu Ağa Kərim xan obrazının dramaturji dəyərini daha geniş şəkildə açır. İskəndər xanı Osman Acıbəyov, Leyla xanımı Rəhlən Məlikova ifa edirlər. Aparıcının sözlərini Gültəkin Cabbarlı səsləndirir. Doğrusu ki, böyük pul saxlamaq çox çətin şeydir. Bilmirsən, harda gizlədəsən. Hər yan sandığa qoyub evdə saxlayasan, olur göz qabağında. Oğrudur, girdi otağa, atdı dalda götürüb getdi. Ne ediyəsən? Yerdə bastırasan, onu da gerek eləyəsən ki, görən olmasın. Bu da çox çətindir. Xoşbaxt o adamdır ki, pulunu qorxusuz yerdə saxlaya bilə. Bilmirəm, yaxşı elədim mi? Dünən gələn pulu sandığa qoyub bağda yerə bastırdım. Bu zaman Ağa Kərim xanın oğlu İskəndər xan və qızı Leyla o bir otaqdan çıxıb onun söhbətini eşidirlər. Vay, məni deyəsən eşitlər axı. Nə var? Nə üçün təşrif gətiribsiniz? Bir elə iş yoxdur ata. Çoxdan mı orada durmuşduk? Xeyr, elə gəlişimizdir. Eşitdiniz ki? Biz də eşitmədik. Yalan deyirsən, yalan deyirsən. Ola bilməzdi ki, qulağınıza çatmayaydı. Başının üçün heç bir zədə işitmədik. Hə, yalan deyirsən də. Mən burada özüm-özümlə danışırdım ki, gör zamanı necə xərab olubdur ki, 100 manat pul tapmaq olmur. Xoşbaxt o adamdır ki, onun heç olmasa 10.000 manat pulu var. Ata, məyər pulun yoxdur ki, belə ürəklə 10.000 manat arzu edirsən? Sənin ki Allah'a şükür. Odur da, odur da, elə danışırsınız ki, düşmanlarım da məni milyon şey hesab edirlər də. Bir gündə gəlin mənim başımı kəsəcəklər, o ümid ilə ki, bir sandıq pul aparacaqlar. Sonra görəcəklər ki, məndə bir dinar da yoxdur. Bax, elə sənin bu libasından teşbəh tut. Neçə yol mən sizə demişəm ki, bahalı libas giymək eyibdir. Ah, bu libasları satsam bir tavşına böyük may olur. Ata. Bircə mənə de görün, çəkmə əvəzinə başmaq yeymək olmaz. Çəkmənin biri 6 manıda, başmağın biri 3 abbas. Ata. Bax, bu şalvara ne üçün düymə tikilib, hı? Ne üçün? Məyər tuman bağlı tuman giymək olmaz. Ata. Baxın, görün nə qədər hədər xəclər edirsiniz. Yəqin ki, mənim pulumu oğurlayırsın. Ata. Eyibdir, ata. Elə söz deyimə. İndi gəl Leylanın libasından danışaq. Mənim libasımdan danışmaq lazım deyil, ata. Çünki axır sözünüz bu olacaq ki, başa bir torba salıb dolanmaq olar. Qabulumdur. Yəni belə deyil. Belə deyil. Bax, bu nədən ötürüdür? Ne deyirsiniz, ne deyirsiniz? Doğrudur, ata. Hamısı doğrudur. Ancaq qoy bu söhbətlər dursun kənarda. Biz sənin yanına bir təvəqqiyə gəlmişik. Xeyr, məndə pul zad yoxdur. Heç nahaq zəhmət çəkməyin. Pul əhvalatı yoxdur, ata. Mənə nə deyil? Oğlun İskəndər evlənmək istəyir. Nə buyursunuz? Evlənmək? Elə mən özüm də evlənmək barəsində sizinlə danışmaq istəyirdim. Mən öz fikrimi də sizin fikrinizdə çəkmişəm. İskəndər. Bəli. Bu qonşuluqda bir qız var. Özü də təzə gəlibdi. Adı da Züleyha xanım. Sən onu görübsən. Bəli ata, görmüşəm. O qız necə qızdır? Cehiz adı var mı? O qız dünya xərcinə dəyər. Təmiz, göyçək, ağıllı. O hər kimə qismət olsa, bil ki dünya yüzündə xoşbaxt olar. Amma cehizi yoxdur, kasıbdırlar. Cehizi yoxdur?
Yeni azdan çoktan bir şey. Hayır yoktur. Çok ayıptır. Hayıf. Sert hayıf. Hele kızalanın gözüne ceiz görüne. Ne söylürsen ata. Onun bir tek canı dünya harcına değer. Ben çok şad olurum ki sen o kızı terim edirsen. Çünkü bugünlerde ben onu görmüşüm. Ve çok da hoşuma geldi. Bale. Kastım budur ki... Bale. Onu özüm için alım. Çerçen cehizi yoktur. Ey belemez. Ben ev harcını biraz eskilderim. O da gelir cehizin yerini tutar. Nece nece? Züleyhan istiyorsan özün için alasın. Besinece. Yoksa aklına gelir ki o kızı senin için almak istiyorsan. Züleyhan'ı alıp İskender Han için. Harcını da özüm çekip. Acım turş hayaldir. 60 yaşında koca Züleyhan'ı almak istiyor. Allah gözden nezerden saklasın. Ne mırıldanır sana gede? Ele dalış ben de işitim. Bir ele sözü yoktur. Diğerim başım ağrıyor. Geç çektir. Başım ağrıyor. Başın ağrıyor. Ha, evi yoktur. Git aşbazhaneye biraz su versinler. İç başının ağrısı kesilsin. Ağakarım Han 60 yaşını keçib, arvadı vəfat edib. Qonşuda 17-18 yaşlarında Zeynab adlı qız var və oğlu İskəndər ona aşıq olub. Bu yandan Ağakərim xan o qızı özünə almaq istəyir. Bu istək hadisələrin dramatizmini gücləndirir. Ata evlənmək barədə qızına bəzi göstərişlər verir. Bəyan edir ki, İskəndər xana dul arvad almaq, Leyla xanımı da 55-60 yaşlı varlı-karlı Heydər ağaya vermək istəyir. Artıq bu səhnədə komediya sarkazm həddinə çatır. Atanın əbləhliyi daha qabarıq şəkildə özünü bir üzə verir. Söhbətdə iştirak edən Rəhimi aktyor Türhüd Qasımov oynayır. Leyla, qulaq as gör nə deyirəm. Mənim havşım budur ki, səni verim Ağa Heydərə. Və İskəndər üçün bir dul arvad var, onu yalım. Bəli, sən verdin, mən də getdim. Səni bir kişiyə vermək istəyirəm ki, heç baban da görməyim. Dövlət nə qədər keyfindir. Özü sinnə dolmuş. Göksək, mən yaşda. Əl-əl xüsus, məndən də cahil. Cehiz də istəmir. Xarcını da özü çəkəcək. Ata, o ixtiyar görək axı kimdədir? Nə dedin? Nə dedin? Mənim ixtiyarım yoxdur səni ərə verməyə. Valla dar ağacına çəkdirirəm səni. Ana Rəhim Leylanın sevgilisidir. Öz məhəbbəti naminə Ağakərim xanın yanında nökərçilik edir. Rəhim tez gəlib baş əyir. Nə buyurursuz ağa? Mənim bu qızım dəli olub. Sizin sözünüz haqdır ağa. Necə? Məyər bilirsə biz nə barədə danışırdı? Xeyr ağa, bilmirəm. Ancaq onu bilirəm ki siz ömrünüzdə heç vaxt səhv etməmişsiniz. Və salam. Hə, bərək Allah. Doğru deyirsən. Mənim səhvim olmayıb və ola da bilməz. İndi qulaq as. Mən Leylanı vermişəm Ağa Heydərə. Leyla xanım buyurur ki, mən ona geçmirəm. Leyla xanım nahaq yerə belə xoşbaxtlıqdan əl çəkir. Amma tələsmək lazım deyil ağa. Belə ittifaqdan əl çəkmək böyük axmaqlıqdır. Cehizsiz, xarcı da özündən. Cehizsiz, xarcı da özündən. Allah mübarək eləsin. Xanımın danışmağı nahaqdır. Haqdır?
Rəhimlə Leyla xanım bir-birlərini sevirlər. Məhz öz arzusuna çatmaq üçün Rəhim Ağakərim xana nökərçilik edir. O, əslində xan oğludur. Diribaşdı, düşünülmüş tədbir görməyi xoşluyur. Buna görə də özünü elə göstərir ki, güya Ağakərim xanın söylədiklərinə razıdır. Bu vaxt bağçadan it hürüşü eşidilir. Sandığı bağda gizlətmiş Ağakərim xan məhləyə oğru gəldiyini zənn edərək hövlanak otaqdan çıxıb bağçaya qaçır. Rəhim və onun sözlərindən sarsılmış Leyla otaqda qalırlar. Onların qısa diyaloqları gələcək hadisələrin inkişafından xəbər verir. Evi yıxılmış. Pul adı çəkilən kimi elə bilir əzizlərin adı çəkilir. Mən bir belə qəribə adam görməmişəm. Amma Rəhim, bilmirəm sən nə danışırsan. Cəhənkara haq sözünə xoş gələr. O hər nə desə cavab verəsən ki, bəli, belədir. Mən qorxuram, Rəhim. Kişi məni xətaya salıb. Hüccət adamdır, ondan hər nə desən çıxar. Bəli də, Rəhim ölmüşdü ki, səni onun əlindən alsınlar. And olsun Allaha, dünyayı aləmi xaraba qoyaram. Mən atamı, anamı unudub, bu qapıda səndən ötürü nökərçiliyi qabul eləmişəm. Səndən ayrıla bilərəm. Arxayın ol, Leyla. Belə iş ola bilməz. Budur, kişi gəlir. Ağakərim xan gəlib xəlvətcə Rəhimlə Leylanın söhbətinə qulaq asır. Rəhim onun pustuğunu görərək Leylanı danlamağa başlayır. Qızım borcudur. Atası buyursa ki, qızım səni hambala verdi, qız gərək cavab versin ki, sahib ixtiyarsınız ata. Ələl xüsus o məqamda ki, keyisiz xarc da özündən. Bərəkallah Rəhim, aferin. Bugündən artıq sən mənə xoş gəlirsən. Allah qoysa mərhəmətim sənə çox olacaq. Leyla, bundan sonra Rəhim sənə hər nə söz desə, onun sözündən çıxmıyor sana. Eşitirsən mi? Mən gedirəm şəhərə lazım şeyləri almağa. Sən də yavaş yavaş hazırlaş. Rəhimin kələyini başa düşməyən və Leylanın Heydər ağaya getməyinə razı olduğunu zənn edən Ağakərim xan özünün Zeynəbi almaq niyyətini tezləşdirmək üçün Bədircahanı yanına çağırır. Ona tapşırıq verib Zeynəb gilə göndərir. Ara düzəltməkdə pərgər olan Bədircahan əlişli Zeynəblə və anasıyla görüşüb dil-dil ötür. Onların sustuğunu görüb işin düzəldiyini zənn edir və tez tələsik tumanının balağını əlinə alıb qayıdır Ağakərim xanın huzuruna. Ona yalandan palandan qızın qoca kişilərdən xoşu gəldiyini söyləyib xandan pul qoparmaq istəyir. Ancaq istəyi baş tutmur, pulu ala bilmir və kör peşman çıxıb gedir. Bədircahan rolunu Ruxsarə Ağayeva səsləndirir. Xoş gördük Bədircahan. Keyfin, damağın, arvad necə dolanırsan, yaxşısan mı? Xoş günün olsun, ağa. Bir təhər dolanıram. Göz deyməsin, ağa. Tut, tut, tut. Sən o yandan bəri gələndə dedim görəsən, ay Allah. Bu hansı pəhlivandır. Qıpqırmızı lalə kimi. Sona yerişdi. Oğlanlarım ölsün ki, doğru deyirəm. Maşallah, maşallah. Gözüm ayağımın altına. İşlərimiz nə haldadır, işlərimiz ondan söylə. Heç soruşmaq lazım deyil. Bir şəki, Bədir Cahan iqdam edib. O gərək həll olunsun. Mümkün deyil ki, olmasın. Ağa, başın üçün qıza, anasına o qədər səndən dedim ki, ağızları açıq qalın. Az qaldılar ki, valih olsunlar. Oğlanlarım ölsün ki, Züleyha xanım, sənə belə aşkarca aşık məşğul olub dinməz söyləmək. Demək iş düzəlib alacaq. Alacaq yansıdır. Bədir Cahan ola, əlindən iş qurtula. Çox pakizə, mən də buyurum faytonu hazır etsinlər. Afərin xan, bax belə. Yavaş görün Bədir Cahan. Bəs cəhiz barəsində danışıq olmadı? Axı sən gərək anasına qandıraydın ki, bizim vilayətdə cəhizsiz qızı heç kim almaz. Allahına şükür elə xan.
papağını da göyə tulla. Mən sənə qız alıram ki, ildə sənə 1000 manat xeyri olacaq. 1000 manat xeyri olacaq? Bəs sən deyirdin ki, çox kasıbdırlar, heç zatlar yoxdur. Səbrini bas, hesabına bax. Züleyha xanımın bir xasiyyəti var ki, gündə bircə dəfə təam yiyir. Bir parça əl böyüklüyündə çörək, biraz süt, ya qatıq, ya da ki, ikicə dənə yumurta. Və salam nəğmə tamam. Zəri libası, qızıl ziynəti görməyə gözü yox. Hesab elə, qeyri qız olsa, o səndən istəyəcək yaxşı yemək, içmək, zərxanadan çərkəzi tuman. Mənim kimi, kasıb arvat da qapına gələndə, bir şey də bağışlamaq lazımdır. Bu xərclərin hamısını bir yerə cəm edəndə 2000-dən artıq eylər. Hay hay, ölmək şeyim, ölmə. Yaz açılar, yonca bitər, yonca yiyərsən. Zeynəbin ona ərə gəlməyə razılıq verdiyini zənn edən Ağakərim xan ertəsi günü oğlunu, qızını, nökərləri Əhmədi, Rəhimi, Səfərəlini yanına çağırıb niyyətini onlara ərz edir. Qatar durun, qatar durun. Ad bad hər nə ki sizə buyuracağam, o bugün gərək ca bəca əmələ gəlsin. Vay o adamın halinə ki, nüx dəcən səhləkarlığı çıxar. Ayaqlarını fələqqəyə salıb dırnaqlarını tökəcək. Eşidin və yadınızda saxlayın. Leyla, yaxın gəl. Diqqət səliqi ilə heyət bacanı tərtəmiz süpüttürüb gül kimi elətdirərsən. Su səptirib zərrəcə qoymazsan toz qalsın. Otaqları, pəncərləri həmçin. Vay sənin halına. Hər ya bir səndal və ya miz xərab olar. İlavə özün nə qədər boşqab, nəlbəki, kasa ortalığa verəcəksən, tam hesab ilə verib, hesab ilə də təhvil götürərsən. Va veyla, va veyla bir jesi onlardan sına, ya uğurlana, get dur yerində. Əhməd, bəli. Yaxın gəl. Pişi xidmətlik səninlədir. Mizin üstünə diqqət səliqə ilə boşqabları, piyalaları, kasaları, maskuraları düzəlsin. Qonaqlar əyləşəndən sonra durarsa kənarda. Hər nə buyursalar o saat əməl eləyərsin. Bir kəlmə danışmazsın. Zaman iki başladılar şərbət içməyə. Tez-tez su təklif edərsin. Şərbət istəyənə artıq məhəl qoymazsan. Güyav ki, eşitmirsən. Necə ayağa? Eşitmirsən, karsan, kar. Neçə dəfə təkrar edəndən sonra piyavlənin dibinə azca şərbət töküb verərsən. İndi bir elə görüm necə eləyəcəksən? İndi bir elə görüm nə tər eləyəcəksən? Ada sən nə məlid ha? Eşitmirəm ma. Ada hindi eşidirsən, orada eşitməyəcəksən. Hə? Azıcık yavaş. Ne edirsen ay heyvan sana deyirem bir damcı. Ağa bir dıkkana. Ha, her ya bacarsan biraz da kaş kabağını turşudarsan. Kandın ne buyurdun? Kandım ağa. Ancak bilmirəm ağa. Qonaqlara elə bu libasta mı qulluq edeceğim? Bəs necə? Yoksa fikrində var ki mənim əbamı giyib qulluq edəsən. Xeyr ağa. İş onda deyil. Bəs nədədir? Ağa, başına dön. Məhəl görmürsən ki, arxalığım qabaqdan əl böyüklüyündə yanıb. Şahlarım da çirilib. Yalamaq da mümkün deyil. Eybi yoxdur, eybi yoxdur. Çiğnində qətifə olacaq. Bir ucunu at çiğninə. Bir ucunda arxalığın qabağına. Hə, bax belə. Burada bir çətin şey yoxdur ki. Xeyr. Get dur yerində. Baş. İskəndər. Bəli. Yaxın gəl. Sənin borcundur mənim nişanlım gələndə pişavavzə çıxıb ona xoş gəldin söyləyəsən. Və artıq xoş sifət göstərəsən.
Bir elə səbəb yoxdur ki, mən Züleyxəyə pis sifət göstərim, ata. Mən canımı, malımı onun yolunda qurban eləməyə hazırım. Arxayın ol, ata. Yalan danışma oğul. Əyibdir səndən ötürü. Məlum və aşkar işdir. Heç vaxt uşaqlar sevməz ki, ataları gedib dubarə evlənə, analarının yerinə qeyri arvad gətirə. Ne üçün bu sözləri bir məna danışırsan? Əlbəttə. Mənası var ki, danışıram. Siz arxayın olun, ata. Züleyxanı görəndə elə bilirəm ki, bütün dünyanı mənə verirlər. Hər ya bu sözləri can verildən deyirsənsə, mən səndən razı olam. Çox pakizə. İndi siz gedə bilərsiniz. Ağakərim xan söhbətinin sonunda Rəhimlə Səfərəlini saxlatdırır. Onlara bir özgə tapşırıqlar verir. Səfərəli rolunu Əlibaba Ağayev səsləndirir. Rəhim. Bəli, ağa. Səfərəli. Bəli. Yaxın gəlin. Qəsdən mən sizi axirə saxladım. Ağa, mən sizə aşbazlıq edəcəyəm ya mehtərlik? Sən bugün lazımsan necə ki aşbaz, bəli, necə ki mehtər. Bəli. Amma əvvəl gərək aşbazlıq edəsən. Ağa, belə olan surətdə rüsxət verin. Mehtər libasımı çıxarım, aşbaz libasında qalım. Ha, bərəkallah, bərəkallah. Bir belə dur görüm. Ha, bir də dur görüm. Ha, bax belə. Səfərəli biraz tənbəl olmasa, heç əvəzi yoxdur. Hə. Çox qoçaq oğlandır. Səhv eləmə Rəhim, tənbəl şah qapçında olur. Bəzən elə xan qapçında da olur. Bizim də tənbəlimiz Əhməddir, müftəxor. Mən tənbəl adamı sevmirəm. Siz özünüz görürsünüz ki, gündə neçə dəfə bağa gedirəm. Bağa? Ayrı şey üçün gedmirəm, ha. Gedirəm, görün, meyvadan zatdan uğurlayan olmayıbdır ki. Kişi üçün tənbəllik böyük əyibdir. Bəli. Bilirsən indi Səfərəlinə var. Bu axşam mənim neçə nəfər qonağım var. Onlar üçün gərək çox əla xörəklər hazır edəsən. Ağa, xörəklərin yaxşı olmağı bağlıdır xarca. Xarc da bağlıdır nə pula. Pul nə qədər çox olursa, bir o qədər də xörəklər yaxşı olur. Səsini kəs! Kəsdim ağa. Axma oğlu, axma. Mən ağzımı yaşmamış pul, güya puldan sula gedənin dilinə qeyri söz gəlmir. Mən ömrümdə heç belə namünasib cavab eşitməmişdim. Güya ki, artıq pul ilə yaxşı xörəklər pişirmək çox çətin işdir. Onu bizim Bədircahan nənə də bacarar. İş ondadır ki, az pul ilə yaxşı xörəklər hazır edəsən, həm də ucuz. Valla, mənim başımı palta ilə vursuz, mən yenə başa düşə bilmərəm və bilməyəcəyəm də. Necə ola bilər ki, yaxşı xörəklər hazır edə biləsən, az pul ilə? Ayə də Səfərəli, bəli, sənin qəsdin odur ki, məni xoruza yükləyəsən, mən də ona razı ola bilməyəcəyəm və salam. Əlat nedir? Ağa deyir sürdəriyə, sürdəriyə. Evi yoxdur. Ağa, buyurun görək neçə qonaq olacaq? Hə, ya 8, ya 10. Amma sən xorək hazır edərsən 6 adam üçün. Ondan ötürü ki, bir xorək ki, besələr 6 adama, o kifayət elər 8-ə də, ona da. Bir xorəyim şirginə, nay Səfərəli. Bir xorəyim şirginə, nay Səfərəli. Qarşı yazız iletim, həm də məzəli, həm də məzəli, həm də məzəli. Bişirəm lülə kebab dolma, fincan və pilov. Bişirəm lülə kebab dolma, fincan və pilov. Yanında unar şərabi, xeyli ləziz lobya çilov. Paylaram, paylaram qonaqlara o şirin şərbət tuluq tuluq. Üstündən paxlavası, xam şəkəri. Bir də sucuq. Ay sən öləsən, ondan sonra mən də sənin üçün hazır edərəm fələqqə çubuq. Niyə ağa? Zalim oğlu zalim, sənin fikrin məni xoruza yükləməkdir, yoxsa sənin qəsdin tamam şəhər əhlinin hamısını doydurmaqdır. İndi Səfərəli get, məhtər libasını geyin, faytonu hazırla, atlar da boş. Get. Və
Rəhimin qurduğu kələk yavaş-yavaş öz həllini tapır. O, qonaqlar üçün fayton hazırlamağı öz üzərinə götürür. Bədircahan Ağakərim xandan pul qopara bilmədiyi üçün Zeynəblə başqa cür ixtilat edir. O, Zeynəbi yalandan güya Leyla xanımla görüşdürəcəyinə vəd verib. Züleyha ilə Bədircahan otağa daxil olandan azacıq sonra Ağakərim xan gəlir. O elə zənn edir ki, Zeynəb bura gəlin kimi gəlib. Züleyha rolunu Solmaz Qurbanova ifa edir. Bu nə hərəkətdir, Bədircahan? Mən gəlmişəm Leyla xanımın yanına. Gəlməmişəm xanla söhbət eləməyə. Ağrın xanın ürəyinə. Xan gələndə qiyamət qopmayacaq ki. İki kəlmə danışıb çıxıb gedəcək. İki kəlmə olmasın. Allah vara yarım kəlmə olsun. Deyirəm olmaz. Olmaz və salam. Bu gələn eybəcər kimdir Bədircan? Ağa Kərim xan gəlir. Züleyxanı görüb çox şad olur. Sən bu evə xoş gəlmişsən Züleyxa xanım. Səfa gətiribsən əziz canım. Mənim bu cah cəlalım sənə peşkəşdir. Eyib tutmayın ki mən sizin yanınıza eynək taxıb gəlmişəm. Elə eynəksiz də sizin gözəlliyiniz aşkar görünür. Məlumdur ki, aya günə eynəklə baxarlar. Bədircahan. Bəli. Səbəb nedir ki, Züleyha xanım danışmayır? Çox arzu edərdim ki, onun mübarək səsini eşidim. Ha, özünüz bilirsiniz ki, qız uşağı həyalı olur. Danışmaz. Ələl-xüsus sizi görüb bir çərənin dili bir mərrə tutulub. Tutulub. Əlbəttə. Əlbəttə həyanın özü də cavabına zəni üçün böyük gözəllikdir. Necə murdar. Nə yaman eybəcərdir başınıza dönüm. Budur. Budur. Gəlir mənim qızım sənin pişəvazünə. Qızım gəl. Gəl gör necə həyalı qonaq bizə gəlibdir. Əziz qonaq bizi sərəf raz edib. Xoş gəlib. Tez gələ bilmədim. Bağışlayın. Xeyr, gərək siz bağışlayasınız. Çünki əvvəl mənim borcumdur sizin yanınıza gəlmək. Görürsünüz Züleyha xanım mənim qızım nə tez qalxıb. Məlum işdi cəngəldə ot tez bitər. Leyla'ya baxıb elə fikir eləməyin ki mənim sinnim artıq ola. Ağa, nə sözdür buyurursunuz? Əlbəttə gərək elə olsun. Budur, oğlum da gəlir. Gəl, gəl oğlum. Gəl pişəvazə. Sənə nəql elədiyim oğlan budur Bədircan. Məyər bu xanın oğluymuş. Təəccüb eləməyin ki mənim belə böyük evladlarım var. Mən 14 yaşında evlənmişəm ona görə. Dilim tutulub, nəfəsim batıb. Təəccüb eləyirəm Xudavənd aləmin işlərinə. Rəva deyil ola gül xar ilə əniz. Xanım, sizdən təvəqqə eləyirəm oğlumun sözünə çox da qulaq asmayasın. Çünki onun ağlında biraz əngəl var. Heç acığın tutmasın ata. Rəva deyil, insaf deyil. 70 yaşında qoca, ağzında bir dişin yok. Danışma, sesini kes. Sözünü ut. Navdürüst oğlum, navdürüst. Dilini yerinden kopartaram. İş kurtarıp gidip bu tezeden girin meydana ki ben de varam. Belim bükülüp, el ayağın titrir. Sana layık değil bu vaktinde evlenmek. Utan, haya ile. Gede sana ne olup deli olupsan. Başına at tepeyim. Heç bilir sen ne danışırsan. Çık bu saat benim evimden. Sürün gözümün kabağından ne mekme. Ağakərim xanın sandığı oğurlanır. Xan minbaşını çağırıb təvəqqə edir ki oğrunu tapsın. Minbaşı da söz verir və başlayır nökər naibi bir-bir dindirməyə. Minbaşı rolunu aktyor Ziya Mirzəhəsənov oynayır. Xan, səbrini bas.
Əvvəlinki dəfə deyil ki, mən uğur axtarıram. Allah mənə o qədər dövlət verəydi. Nə qədər ki, mən oğru tutmuşam, zindana salmışam. Ürəyim tab tutmayır, min başı. Məni qınama, qınama məni. Gərək dünya və aləmi divan əhlinə hamısını sökəm buraya. Gərək mənim bu işim açıla. Yoxsa tamam divanı divanə salla. Nədir elə görüm sandıqçada nə qədər pul var idi və nə vaxt aparıblar? Dilimə gətirə bilmirəm. Sandıqçada var idi 2000 tümən qızıl. Bastırmışdım bahçada. Səhərdən indiyə kimi 5 dəfə baxmışdım min bağışı. Pulum elə bu saat aparıblar min bağışı yıxıblar. Mən sandıqçada, bəli, sonra. Taylə sonra atama od vurublar da. Kime gümanım var xan? Tamam dünyaya, bu saat gərək şəhər əhlinin hamısını tutsaq eləyəsən. Xan, hərgah mənim imtihanıma etibarım varsa, artıq küy qalmağa lazım deyil. Hətta işi xarab da eləmək olar. Balaca işin üstünə düşdüm, kifayət eylər, sonrası sənin borcun deyil. Təsadüfən məlum olur ki, Rəhim Züleyxanın qardaşı Heydər ağa onun atasıdır. Həm də Ağa Kərim xanla Heydər ağa qardaşdırlar. 20 ildən çoxdur bir-birindən aralı düşüblər. Heydər ağanın da əsl adı Rüstəm xandır. Bundan sonra İskəndər xan əlində sandıq gəlib atasından rica edir ki, Zeynəbla evlənməsinə izin versin. Əgər izin verirsə, sandığı ona qaytaracaq. Beləcə tamaşa xoş sonluqla bitir. Ata, bu cəmaatın yanında söz ver ki, Züleyxadan əl çəkdim. Sandıqçanı bu saat gətirin. Hər ya sandıqça səlamət gəlib əlimə çatsa deyərəm əl çəkdim. Buyur ata. İşləri bilirəm. Qızım Züleyxa, yaxın gəl. İskəndər xan. Bəli. Əli mən əli. Sizi bir-birinə tapşırıram. Allah mübarək eləsin. Allah mübarək. Allah mübarək eləsin. Rəhim xan. Bəli. Leyla xanım. Yaxın gəlin. Əlinizi bəri verin. Tutun. Amma toy xarcı məndən deyil. O da mənim gözümüz. Əziz dinləyicilər, siz Səs İnciləri verilişini dinlədiniz. Veriliş Nəcəb bəy Vəzirovun Ağa Kərim xan Ərdəbili komediyasının Gənc Tamaşaçılar Teatrında hazırlanmış tamaşasının radio montajına həsr olunmuşdu. Verilişin müəllifi və aparıcısı İlham Rəhimlidir. Rejissor Anar Məmmədov, səs operatorları Aynur Eldarqızı və Elxan Mirzəyevdir. Növbəti verilişdə görüşmək arzusu ilə sizdən ayrılırıq. Sağ olun.